Salam, bugün mən üzümün qışa saxlanma üsulunun bir dənəsini yenə paylaşacağım sizinlə. Bu marina olunmuş üzümdür. Bunu siz hətta evdə də saxlaya bilərsiniz. Çünki qapağı kip bağlanır və uzun müddət bu üzümlər bax belə gözəl formada bankada qalır. Bunu lap yaya qədər də siz saxlaya bilərsiniz. Məndə burada iki sort üzümdür. Biri gördüyünüz kimi çəhrayı rəngdədir, biri qara üzümdür. Siz öz xoşladığınız üzüm növünü seçə bilərsiniz. Ağ üzüm də götürə bilərsiniz. O da çox qəşəng alınır. Və onu da bildirim ki, çalışın şirin üzüm seçəsiz. O daha dadlı alınır marina olunanda. İki bankadır məndə, hərəsi 1 litr yarımlıq bankalardır. İkisini də yumuşam, sterilizə eləmişəm, təmiz bankalardır. Və quru şüyüd yarpaqları salıram bankanın içinə. Və ədvaları əlavə eləyəcəm. Bu xardal toxumudur. Bütün marketlərdə satılır. Mən hər videoda bunu söylüyorum. Burada turşisti perit və yumru dənəvər istiotdur. Hərəsindən biraz əlavə eləyirəm. Yəni bir 10-15 ədəd qara istiot, 3-4 ədəd turşisti perit əlavə eləyirəm bankaya. Hər bankaya 2-3 ədəd sarımsaq əlavə eləyirəm. Siz zövqə görə istəsəniz sarımsağı artırıb yaxud azalda bilərsiniz. Hər bankaya 2 ədəd dəfnə yarpağı əlavə eləyirəm. Və bu quru nanədir. Bunu belə əzib tökürəm bankaların içinə. Mənim kanalımda daha bir video var, üzümün saxlanma videosu. Ona da baxa bilərsiniz. Orada mən təzə nanədən istifadə eləmişəm. Bu reseptdə isə quru nanədir. Çox ləzzətli alınır quru nanə ilə. Və bankalara üzümləri yerləşdirirəm. Bütöv salxımlarla əlavə eləyirəm. Qışda süfrənizdə çox gözəl görünəcək bu salxımlar. Və bir məqamı da sizin diqqətinizə çatdırım. Üzümləri, qara üzümü qətiyyən o biri üzümlərlə qatmayın. Çünki rəngi tünd olur. Və əgər siz ağ üzüm yaxud çəhrayı üzüm əlavə eləsəz, onların da rəngi tünd alınacaq. Yəni öz rənginin özəlliyi görünməyəcək bankada. Ona görə qara üzümü həmişə ayrı bağlayın. O biri üzümlərə əlavə edib qarışdırmayın. Çəhrayı üzümü də yığıram bankaya. O biraz çox iri olduğuna görə salxımları bir balaca xırda hissələrə böldüm. Və bankanı ara bir belə çalxalayın ki, dənələr daha yaxşı yerləşsin bankanın içərisində. Onda salxım daha çox yerləşəcək. Və quru nanənin qalan hissəsini də belə bankanın üzərinə əlavə eləyirəm. Hər bankaya 2 xörək qaşığı şəkər tozu əlavə eləyirəm. Və bir xörək qaşığı duz əlavə eləyirəm. Yenə təkrar eləyirəm. Bankalar 1 litr yarımlıqdır. Çay qaşığının ucunda limon dozu əlavə eləyirəm.
Bu mütləqdir. Ve essensiya əlavə eləyəcəm 70%'lik. Her bankaya bir çay kaşığı essensiya əlavə eləyirəm. Bir qazanda su qoymuşam, qazın üstündə qaynayır. Və onu da bildirim ki, mən qazanın altını söndürməmişəm. Qazan qaynaya-qaynaya bu suyu bankalara əlavə eləyirəm. Birdən əlavə eləməyin, hissə-hissə tökün suyu. Bütün üzüm dənəcikləri hamısı eyni dərəcədə, yəni bu suyun təmasa girsinlər, eyni temperaturda olsunlar. Onda sizin bankalarınız atmayacaq və çox gözəl şəkildə qışa qalacaq sizin bankalarınız. Ağızlarını bax belə kip bağlamışam qapaqla. O hissəsi videoda görünmür. Yəni bax belə gördüyünüz kimi çox gözəl görünüşə malik bir marinad əldə elədik. Baxın. Çəhrayı rəngi qalıb özündə, itməyib, rəngi getməyib və nane görürsüz, çox gözəl görünür marinadın içində. Qara üzüm də gördüyünüz kimi eyni formada.